Hörmətli vətəndaşlarım, bugün leksiyamızı başlayırız. Leksiya da Sadaqati Roza Washington'dan sözlerimiz. Bugünkü vəziyyətini bir cümləyə yığıncaqlap sizlərə yetkizdiğim olsaq, birinci ayın 9-cu günü Çavşan bilen Koreya Bedmindiyen. Digən cəyda aynı çağda Çavşan oruşa toxtuğun cəyda söhbət başlayacağım oldu. Şu vəziyyətlə hər xil ifadı bildirişlə. Məsələn, Amerika Birləşmiş Ştatlarının prezidenti, mən Çavşanın ali rəhbəri Kim Jong-un ilə söhbətləşim, telefon söhbəti qılışım mümkündür. Lakin şərt var. O şərtlə nə məkəlləyini prezident oturub qoyur. Qarğanda hazır Çavşan vəziyyəti yumşidi deyən gəl. Bu gün əndə leksiyalarımızı sizlərə tapşırırıq. Bunların öz ara səliştirib təhlil qılıb eləşinlər. Ümmət qılımız hörmətli vətəndaşlarım. Birinci mavzu. Yaponiya, Avustraliya qol tutuşub, Jong-un'u tosmaq ki, bu qızım hərbi ittifak quruldu. Mavzulu xəbər 1-ci ayının 4-cü günü Sin Səymi torbeti de ilan qılındı və Vənvi torbeti de köçürüldü. Xəbər mındaq başlandı. Xəbərləri asaslanğandı Yaponiyada nəşir qılındıqan diplomat jurnali 2-ci günü xəbər qılıb mındaq görsətkən. Avustraliyanın vəziri Tim Bor yaqında Yaponiyanı ziyarət qıladı. Yaponiyanın vəziri Shinzo Abe iki dövlət rəhbərləri hərbiylə yetib geliş kelişimi imzalaydı. Hərbiylə yetib geliş kelişimi imzalaydı. İki dövlətin hərbi işlər kelişimi imzalışı Yaponiya hökumətinin Tənşlik asası qanununun çigirasını çekib bəqiş və sınab bəqişqa uğrunışını əks etdirib bədədəydi xəbər yazıqçı. Bu xəbərini körgəndə bana tüncü bərgən təsiri deydi o xəbər yazıqçı. İğiz buran, yalışış. Yaponiya olan Avustraliya Muşundaq kilişim imzalamda. Bundaq mümkünlük bütünləy məvcud, çünki Yaponiya olan Avustraliya işki dövlətinin könlüdü sambar. Məxsidi var. Könlüdü sambar işki dövlətinin özü xas qərizi və məxsidi var. Yaponiya əməliyyatı bundaq kilişimini bək arzu qılıdı. Yaponiya nisbətən bundaq kilişim imzalaş iki xəl rol oynaydı. Birinci, sızıq sırtıqı top vurub, Tənşlik asas qanununun çigirasını buzub daşlaydı. Və kəlgüsədə asas qanunu özgərtişkə yol düzləydi. İkincidən, Amerika, Yaponiya, Avustraliya ittifakını ilgəri sürüdü. Bu arqalıq Jong-un'u çəkləş rolunu oynaydı. Avustraliya mındaqdaydı. Vəzir Tim Bor təkçilikindəki dövlət qaşqısı tərəbdardır. Avustraliyada hakimiyyət beşirə turğan kişilərinin təpəkkürü normal adamlarının təpəkkürüdən pərqlənidir. Avustraliya dairləri Jong-un'u çətki qaqıdı. Şündaqlı Jong-un'un qorxudu deydi xəbər yazıqı ki, əlbəttə bu xəbərini Xitay yazıvatıdır bu. Jong-un'u çəkiləşini, Jong-un'u tərəqi qılışqı yol qoymazdıqına ümət qalıdı. Jong-un'un tərəqi qılışqı yol qoymazdıqına ümət qalıdı Avustraliyalı. Şuna Entenborg hökuməti Muşundaq kilişim imzalaydı. Şunlaşqı bu atalmış armiya yetib geliş kilişimi Yaponiya üçün intayin zor əhmiyyət ki iqə. Çünki Yaponiya oylavatqan asası qanunu özgərtiş, yəni hər qaysı dövlətlə olan hər bir işlər cəhətə həmkarlışış. Axırda dövlət müdafiə ministeri olan taşqı işlər ministerini işki qoşulğan diyalogu söhbət əndizisini görəmiz. Yaponiya ilə axırda Avustraliya işki dövlət, işki qoşulğan diplomatiya ministerliyi olan dövlət müdafiə ministerliyi. Söhbüdü ötküzüqa, ən dizə yaqında bağırlıq gelid oldu. Jong-un üçün etqandı bu işki dövləti rastını etsaq, Yaponiya dəkidükü də, roi üçün.
Avustralya bolsa qalcırlaşdı. Xəbər yazmış ki, gibi cümün. Bu işki dövlət ki nisbətən cüngo bir tərəbdən, uruş bir tərəbdən bu dövlətlə ki boşluq bir iş gerek. Uruş deyinimiz ulağı şunu bildirib qoyuşumuz gerek ki, cüngonu düşmən çağlıqçılarının çıxış yolu bulmaydı. Bədəl tüləydi. Bu dövlətlə ki boşluq bir iş deyinimiz, Amerika bilen cüngo karma karşılığı da o devletlerinin peçka bulup kalmasını ümit kılış digerliktir. Japonya'nın hili yerliği kelsek deydu, haberi yazgıcı. Köprek ihtiyat kılışımız lazım. Çünkü Japonya fırsat bolsala büsüp kırdığan devlettir. Senli ihtiyatsızlık kıldıqallı bolsan ziyan tartısın. Avustralya kalsak deydu haber yazgıcı. Bir yerleri kemtik. Bir devlet siyasi yollarının her kaysı tarafları tolok yetilmegen. Bu devlet siyasi yollarının her kaysı tarafının tolok yetilmegen. Sen onu hürmet kılsan o gidiyo olurdu. Bundak devletke kattık muamele kılmen desen kattık muamele kılışın gerek. Ulanın yüz kapakları kızargandılar. Ula çoğun yavaşlaşıdı. Bu ise haber emezken, bu bir yazılgan makal iken, tane teaddi ile yazıp da yazgıcı Xtay kişi buludu elbette bu haberini. Ve silah için nakletkizlik vatandaşlarım.